Moratan Amin Altamaz. Tüşkü Kalon ve Rektum Cerrahiye Derneği'nin üzvü. 2011. yıl 15 Oktyabr tarihinde geçirilen İlin Hekimi İçtimaiyetin gözüyle müsabakasının galibi. Azerbaycan, Rus, İngiliz ve Türk dillerini mükemmel bilen, önce daxili ve önce harici bir neçe kurslarda, seminarlarda ve konferanslarda daim iştirak etmiş. İllik təqribi 300'den çok cerrahi ameliyatlar etmiş. Hazırda Azerbaycan Tibb Üniversitesi 3. Cerrahi Xəstəliklər Kafedrasının baş laborantı, Modern Hospital'ın Cerrahiye Şöbəsinin rəhbəri, cerrah praktolog Dilarə xanım Həsənova alqışlarınızla davet edilir. Dilarə xanım, hoş geldiniz. Buyurun. Teşekkürler. Minnettarım, buyurun, siz deyirək sözlərinizi bizim auditoriyaya çatırarız. Çok sağ olun, ilk önce teşekkür ederim təqdimata göre. Bütün kollegalarıma, benden yaşça büyük, stajı benden daha çok olan bütün kollegalarıma, həm yaşlı olduğum genç həmkarlarıma təbrik edirəm. Qeyd olundu öncelikle ki, həkimlərin qiymətləndirməsi insana bir stimul verir. 2011-ci ildə ilin həkimi mükafatına mən layiq görmüşdüm və o ildən bu ilə olan dəyişiklikləri mən öz üzərimdə və ümumiyyətlə belə deyək, yəni xəstələrin həmin bu mükafatı olan münasibətini gördüm və qeyd etmək istəyirəm ki, həqiqətən ad almaqdan önəmli olan, yəni o adı sonradan daşımaq önəmlidir. Yəni bir il ərzində nə işlər görmürsən, nələr eləmsən, bu sahəndə istər peşəkar olaraq, istər insan olaraq hansı nailiyyətlər əldə eləmsən, bu daha önəmlidir. Yəni bu adı qorumaq da hər bir insan üçün, hər bir həkim üçün vacibdir. Hər bir ad təbii ki, üstünlükdür, bir addım öndə olmaq deməkdir. Hər bir kəsə bu adı sonuna qədər qorumağı və daha büyük nailiyyətlər əldə etməyə arzu edirəm. Təşəkkür edirəm ilk üstə Azərbaycan İnkişaf Mərkəzinə və həmçinin Media Management qrupun rəhbərinə Samir Badın. Təşəkkür edirəm hər bir. Biz də sizə təşəkkür edirik işlərinizdə burada. Bir daha alın işlər zəhmət olmasa. Təşəkkürlər.